Dostlar, salam, hər birinizi xoş gördük. Danışıq dərslərinin 14-cü videosuna xoş gəlmisiniz. Bu dərslə biz Past Simple zaman formasını öyrənəcəyik. Əgər hazırsansazsa, başlayaq. Past Simple zaman forması dilimizə "di" şəkilçisi ilə tərcümə olunur. Məsələn, gəldi, oxudu, aldı, dedi, gördü və s. və elə xır. Və bu mövzunun izahına İnkar forması ilə başlayırıq, çünki inkar formasını düzəltmək olduqca asandır. Əgər siz present simple formasını bilirsinizsə, yəni indiki sadə zaman formasını bilirsinizsə, əgər bu olduqca sizin üçün asan olacaq. İndiki zamanda iki cümləyə baxaq. I don't see it. I don't see it. Mən onu görmürəm və ya üçüncü şəxsdə she doesn't like it. She doesn't like it. O onu bəyənmir. Bu cümlələri əgər keçmiş zamanda desəydik, bu şəkildə deyəcəyik. I didn't see it. I don't see it. Mən onu görmürəm. I didn't see it. Mən onu görmədim. She doesn't like it. O onu bəyənmir. She didn't like it. O onu bəyənmədi. Rahatlıkla görməyolar ki dostlar, burada indiki zamanda don't və doesn't keçmiş zamanda didn't şəklində olub. Deməli həm don't, həm də doesn't keçmiş zamanda bir dənə inkar forması olur didn't şəklində. I don't see it, I didn't see it. She doesn't like it, she didn't like it. Fikir verdinizsə dostlar, indiki zamanda I, you, we, they, don't üstəgəl fel olurdu. 3-cü şəxsdə isə he, she, it doesn't plus verb olurdu. Amma kəsmiş zamanda yalnız bir dəna forma var bütün şəxslər üçün. I, you, we, they, he, she, it üstəgəl didn't üstte gel fail birinci formada. Mesela, we didn't go there. Biz ora gitmedik. She didn't invite us. O bizi davet etmedi. They didn't like it. Onlar onu beğenmediler. I didn't see him. Mən onu görmedim. It didn't open the door. O kapını açmadı. He didn't help me. O mənə kömək etmədi. You didn't call me. Sən mənə zəng etmədin. We didn't have time. Bizim vaxtımız olmadı. She didn't read the text. O testi oxumadı və ya mətnini oxumadı. Gördünüz kimi dostlar, bütün şəxslərdə yalnız didn't forması işlənib üstəgəl feil birinci formada. Yəni məsdar halında ilk də ratə qarşımıza çıxan formada işlənib. Məsələn, burada necə see, go, like, have, read, help, call, invite və s. bu şəkildə olduğu kimi götürüb didn't üstəgəl həmin bu feilləri qoyub keçmiş zamanda inkar formaya yarada bilərik. İndi isə sual formasına baxaq. Sual formasını da yenə yaratmaq olduqca asandır. Present simple-da məsələn, do you understand? Başa düşürsənmi? Və ya üçüncü şəxsdə does she call you? o sənə zəng edirmi? Bu cümleleri keçmiş zamanda deseydi, Did you understand? Did you understand? Başa düştün mü? Veya Did she call you? Did she call you? O sənə zəng mi? Şeklinde olar. Yine fikir verdinizsə, do does keçmiş zamanda did şeklinde olub. İstər do, ister does, biz bilirik present simple'da sual cevmek için do does kömükçü feyli keçir müftedanın önüne kesmiş zamanda yalnız did kesir cümlenin müftedasının önüne. Do does olur did. Do you understand? Did you understand? Does she call you? Did she call you? Burada understand veya call feylinin yerine istenilen feyli yazıp kesmiş zamanda bu şekilde sual düzelde Dostlar fikir verdinizse yine de do üstte gel, I, you, we, they üstte gel feyl. Üçüncü şahs da does üstegel, he, she, it, üstegel, fail olurdu. Lakin keçmiş zamanda yalnız did bir tane forması var. Did I, you, we, they, he, she, it, üstegel, fail. Meselen Did you like it? Onu beğendin mi? Did she see you? O seni gördü mü? Did they invite you? Onlar səni davet ettiler mi? Did you read the book? kitabı oxudunmu Did he go to the shop? O mağazaya getdi mi? Did it work for you? Sənin işinə yaradı mı? Did they help you? Onlar sənə kömək etdilər mi? Did you have a car? Sənin maşının var idi mi? Did I tell you? Sənə dedim mi? İndi isə xüsusi sualların düzəlməsinə fikir verək dəyər dostlar. WH üstəgəl ümumi sualı, yəni did üstəgəl mübtəda üstəgəl fel şəklində olur. Biz WH deyərkən bu sual sözləri nəzərdə tutur: who, what, when, where, why, how, what time, how much, which və sair və ilə. Məsələn, Where did you go? Sən hara getdin? Burada fikir verdinizmi dəyər dostlar? Did you go? bu sual cümləsinin ümumi sual cümləsinin önünə WH-dən ibarət olan hər hansı bir sual sözünü yazaraq xüsusi sual əmələ gətirmiş oluruq. What did she say? O nə dedi? When did they come? Onlar nə zaman gəldilər? What time did it start? O nə zaman başladı? Ya da saat neçədə başladı? Why did you tell them? Niye onlara dedin? Who did we talk to? Biz kimle danıştık? How much did you pay? Ne kadar ödedin? How did she learn about it? O bu hakta nece öğrendi? Which did you see? Hansını gördün? Kısa bir tekrarımız var dostlar. Demeli bütün şahslar didn't üstte gel fail. Yəni inkar formasını düzəltmək üçün. Sual düzəltmək üçün ümumi sual did üstəgəl yenə mübtədaımız bütün şəxslər ola bilər bu üstəgəl fel. WH yana yəni, xüsusi suallar isə sual sözü, xüsusi sual sözü üstəgəl did üstəgəl mübtəda üstəgəl fel olur. Məsələn, I didn't see them. Mən onları görmədim. She didn't see them. O onları görmədi. Did you buy anything? Bir şey aldınmı? Did he buy anything? O bir şey aldı mı? What did you do yesterday? Dünen ne ettin? What did she do yesterday? O dünen ne etti? İndisi dostlar pozitif formasına gelireyiz. Past simple'ın pozitif formasına. Biz dedik ki dilimize the, the şekil için olur bu zaman forması. Lakin gelmişem, gelmiştim şeklinde tercüme etmeli bunu dostlar. Yalnız... gəldi, getdi, oxudu, aldı, dedi, gördü və s. Və Bu şəkildə tərcümə olunur. Pozitiv formasını düzəltmək üçün mübtədanın, istənilən bir mübtədanın üzərinə feili ikinci formada əlavə eləyirik. Məsələn, indiki zamanda verilən iki cümləyə baxaq. I clean the room every day. Mən otağı hər gün təmizləyirəm və ya I see him every day. Mən onu hər gün görürəm. Bu cümlələri keçmişdə desəydik, yəni təsdiqdə I cleaned the room yesterday. Mən otağı dünən təmizlədim. Və ya I saw him yesterday. Mən onu dünən gördüm. Dostlar, burada fikir verdinizsə, eğer cleaned və saw keçmiş zamanda, yəni feilin ikinci forması olub. Lakin clean feili olduğu kimi qalıb, sonuna bir ed işəkilçisi əlavə olunub. See isə dəyişib saw olub. Bunun səbəbinə gəlin bir sonrakı slayda baxaq. Deməli, feilin ikinci formasını almaq üçün dostlar, feilin qaydalı və ya qaydasız olmasına fikir verməliyik. Yəni qaydalı feillərdə bir qayda olaraq feilin sonuna bir ed şəkilçisi əlavə olunur. Qaydasız feillər isə kökdən dəyişir. Gəlin bəzi nümunələrə baxaq. Məsələn, work, wait, like, open. Bunlar qaydalı feillərdir. İkinci forması worked, waited, liked opened, checked olur. Speak, have, go, do bu feillər isə qaydasız feillərdir. İkinci formaları spoke, had, went, did şəkində olur. Təbii ki, feillərə belə baxanda onların qaydalı və qaydasız olması bilinmir, amma qaydasız feillər məhdud sayda dostlar. Bir 50-60 dənəsini öyrənsəsəz, orta səviyyəyə qədər bəs eləyəcəyik. Gəlin nümunələrə baxaq. Məsələn, I like the movie. Mən filmi xoşladım ya da bəyəndim. She had a problem. Onun bir problemi var idi. We went to school. Biz məktəbə getdik. He did his homework. O ev tapşırığını yerinə yetirdi. They waited for me. Onlar məni gözlədilər. I spoke to her. Mən onunla danışdım. It opened the door. O qapını açdı. Burada rəngli verilmiş feillərin birinci forması, yəni lüğətdə gördüyümüz forması, verb 1 dediyimiz feilin birinci forması sağ tərəfdə göstərilib dostlar. Like keçmişdə olub liked. Have olub had. Go deyiş olur went. Do keçmişdə olur did. Wait olur waited. Speak dəyişir olur spoke open dəyişir olur opened qaydalı feillərdə id şəkilçisi əlavə edirik feilin sonuna qaydasızlarda isə dəyişir. Qaydasız feillərin ən işlək olanlarını dostlar siah şəklində təqdim edəyillər onsuz da. Bizim onunla bağlı hətta bir videomuz da var kanalımızda seçib izləyə bilərsiniz. Yerdə qalanlar isə daha çoxu qaydalı feilləridir. Onların da sonuna id şəkilçisi əlavə etməklə düzəlir qeydlərimiz də var dostlar. Bütün şəxslərdə yenə də feilin ikinci forması heç vaxt dəyişmir. Məsələn, wash feili keçmişdə olub washed. I washed the car. You washed the car. He washed the car. We washed the car. They washed the car. Mən maşını yudum, sən maşını yudun, o maşını yudu, biz maşını yuduq, onlar maşını yudular. Burda fikir verdiniz, şəxslər dəyişsə də dostlar, washed Keçmiş zamanda yani fiyin ikinci forması hiç fak değişmir. Bir mühim qeydimiz de var dostlar. Məsələn, go, see, like, want ve be feili. Burada bunu susu olarak kırmızı reyde vermişiyiz dostlar. Yani her feilin keçmiş zaman forması var dostlar. Yani go feili olur went, see olur keçmişdə so, like olur liked, want olur wanted. Lakin bir failili kesmişte olur was were Bəzi dostlarımız ele fikirleşir ki kesmiş zamanı düzeltme için was ver go feylin önüne kesmiş zaman güzel. Lakin bu böyle değil dostlar I was go He was like We were see they were want bu şekilde cümlelerimiz yanlıştır. Yani was were'dan sonra onun özü feyildi zaten ondan sonra feyil gelmez. Bunlar eğer, getdim demək ise I was go yox, I went demeli. O xoşladı demək ise he was like yox, he liked demeli. We were see, biz gördük demək istəyirsə, bu şekilde yanlıştır. We saw şekilde demeli. They were want, onlar istediler ya da istəyirdilər bu şekilde değil. They wanted şəkildə olmalıdır. Bir de qeyd dostlar, was, were, üstə gel fail olmaz. Yəni hər feilin özünün keçmişi var. Nə zaman bizə to be feilinin keçmişi lazım olacaqsa, o zaman was-bərni istifadə edəcəyik. Yəni başqa hansısa bir feilə eşidirsə, go, see, like, would, onların özlərini işlədirik. Toparlayaq dəyər dostlar. Bu zaman formasının təsdiqi feilin ikinci forması ilə düzəlir. Məsələn, I met my friends last week. Mən dostlarımla keçən həftə görüşdüm. Negativ forması I didn't meet my friends last week. Mən geçen hafta dostlarımla görüşmedim şeklinde olardı. Yes-no question form, yani ümumi sual forması. Did you visit your parents? Sen valideynlerine başacaktın mı? Hususi sualı. When did you visit your parents? When did you visit your parents? Sen valideynlərinə ne zaman başacaktın? Burada fikir verin değerli dostlar. Did you watch the match? Bu cümlemiz yanlıştı Çünkü sualda did varsa eğer burada. Did zaten do feylinin kesmiş formasıdır. Watched yok. Fail ikinci formada yok. Watch şeklinde birinci formada olmalıdır. Eyni zamanda inkarına bak. I didn't went to work today. Bu şekilde olmayacak. I didn't go to work today. Bugün işe gitmedim. Yani didn't veya did varsa Əsas felimiz birinci formada olmalıdır. Watch və go şəklində. İndi isə bu zaman forması ilə ən çox gördüyümüz zaman ifadələrinə baxaq. Yesterday dünən, yesterday morning dünən səhər, yesterday afternoon dünən günorta, yesterday evening dünən axşam və day before yesterday sırağa gün. Last week time last night geçen gece, last week veya last weekend geçen hafta veya geçen hafta sonu, last Monday geçen pazar ertesi, Monday yerine istenilen haftanın günü yazabiliriz. last Saturday evening geçen şembe akşamı, last month, last year geçen ay, geçen il, last summer geçen yay, summer yani Fesli yerine istenilen fesli yazabiliriz dostlar. Last July, geçen yıl, yine de istenilen ayı yazabilirik bura. Time plus ago. Two hours ago. İki saat evvel veya iki saat önce. Three days ago. Üç gün evvel. Six months ago. Altı ay evvel. Five years ago. Beş yıl evvel. A long time ago. Uzun zaman önce. A few years ago bir neçə il öncə. İndi isə digər zaman formalarına baxaq. Keçmişə aid bir ildə ola bilər. In 2015. Yəni 2015-ci ildə. In the 90s. 90-cı illərdə. In the 19th century. 19-cu əsrdə. In the past. Keçmişdə. At the time ya da at that time. O vaxt, həmin vaxt today bugün əgər gün bitibsə this morning bu səhər əgər səhər bitibsə yer indi isə nümunə cümlələrimizə baxaq we played tennis yesterday biz dünən tennis oynadıq i slept well last night keçən gecə yaxşı yatdım they moved to the usa in 2017 onlar abşə 2017-ci ildə köçdülər Did you call Chris this morning? Bu səhər Chris-ə zəng etdinmi? Yesterday it rained all morning. Dünən bütün səhər yağış yağdı. We went to the cinema 3 days ago. Biz 3 gün əvvəl kinoteatrə getdik. We enjoyed a holiday last year. Biz keçən il tətilimizdən zövq aldıq. I didn't watch TV yesterday evening. Mən dünən axşam televizor izləmədim. The accident happened last Friday. Geza öten cüme günü baş verdi. What did you do last week? Keçen hafta ne ettin? Böyle dostlar, ümit ederim videomuz sizin için faydalı oldu. Videonu beğenmeyi ve kanalıma abone olmayı unutmayın. Bir sonraki videolarda görüşme ümidiyle. Sağ olun, salamat kalın. Have a nice day.